arada. Amma bizim mənim zarafatını onu aradan qaldırır. Ulan bir-birinə zarafatları var. İndi bacıoğlu dayı münasibətlərində bugün bacıoğlu söz deməli təbrik edirəm. Mənə necə təbrik edir öz dayısı? Ya bacıoğlu. Başın olur. Mən çatan kimi təbrik edərdim. Çatan kimi təbrik edərdim. Bu belə o şeydir ki, anaxabadı oldu. Mən bu gözləmədim. Bu belə müəllimlər haqqında saatlərlə danışaram. Mariza müəllim haqqında danışmaq üçün gərək gərək xatralarla bir şey yaşasam. Çünki Rıza müəllim belə kimi Rıza müəllim həqiqətən dağlı insan. Biz bəzən insanlarla bir yerdə öz bəzən qabağımızda, gözümüzün qabağında böyük insanları görə bilmirik bəzən. Rıza müəllim məclis adamıdır. Rıza müəllim məclislərin yaraşığıdır. Rıza müəllim məclisdə olanda o məclisin əhval ruhiyyəsi bir 50% var. Düzdür, son zamanlar Rıza müəllim həyat sınağa çəkir, imtihana çəkir. Rıza müəllim dözümlü insandır. Mən bilirəm ki, belə sınaqlardan mətin çıxacaq, yaxşı çıxacaq. Allah ona bundan sonra şad günlər qismət eləsin. Həmişə. Mən 60 illik yübüləyim. Valla, mən bu dar çərçivədə Rıza müəllim üçün ən xırda bir elementar bir şey hesab edirəm. Bu, böyük hadisə olmalıdır. Həm məktəbdə, həm qəsəbədə Rıza müəllim üçün böyük bir tədbir kimi keçirilməlidir. Onun da səbəbləri var. Amma Rıza müəllim mənim həqiqi dayım, dayıdır, dayı mənə bacılığa götürür. Amma hərdən otkaz edir. Məsələn, bu gedəndə, bu gedir Türkiyəyə gedəndə. Türk özünü yaxşı aparırlar, ümmət. Mənə söz, Alfred düz qatma. Mənə söz küçün barışır. Demək, Türkiyəyə ki gedir bu. Bu Türkiyəyə də ki... Həyəki bacıoğlu görür, hə? Həyəki bacıoğlu siz görür. Sonra bizlərdən ayrılır. Mənə ücə sən fikri bilirsən. Bir de bazı... Daha hesabı nasıl başıma kışkırmazdın ki? Mən də balıqda görürəm. Qalıram məxəl ki, bu dayıdır, yoxsa bir dayı adımı acıqlanırdı, nə olar, ey? Dayısanı təbrik edirəm, valla həqiqi deyirəm ki, Allah sənə o qədər ömür versin ki, sən bizim uşaqlarımızın, yox, nəvələrimizin toyunda iştirak edəsən, oranı şənləndirəsən. Sənin elə o sağlam canın olsun, başqa heç nə istəmirik. Sən amma məclislərimizdə olasan, sən həqiqi məclislə yaraşırsan, sənin bu... 60 illik yübüləyə mən inanmıram. Sən var olasın, maşallah. Sən yaraşı qalar, gələk qalın qabaq, yoxsa badalın qabaq. Bu çöv, bu çöv. Qarşı, bu əndə başlayarsın. 70 illiyini belə böyük çərçivədə edək, böyük səhəyə edək. Atar ağızdır, mənə sən dəvərlə başlasın. Madem ki, paralel şəkildə söz verdik, burada bizim iki idman müəllimimiz var, onlara deyilə. Bir gündən əhata olunmaz da. Bu, bu 40 illik yübüləy idi, məktəb, sizin məzunların 40 illik yübüləy idi. O məclisi düzdür, baxanda xırda məclis idi. Amma o həddindən artıq mən çox baş ağrı keçirdim o məclisi. Nəyə görə? Demək, orada çox məzunlar vardı. Amma hər 5 dəqiqədən bir gəlirlər şagirdlər, Məlik Rıza Məlim salırı da qoyurlar, öpürlər, qucağında, təbrik edirlər, hədiyə verirlər. Rıza müəllim elə şələyilə girir. Başqalarını görürdü axı. Sirriyasın ki, axı. Demək, burada o cəmal, ətrafdakilər elə bilir də ki, Rıza müəllimi yübləyir. Yəni, onlar hamısı orada elə bir dənə o böyük figura kimi indi üzr istəyirəm başqalarından. Rıza müəllimi, belə o ham əksəriyyəti hesab edir ki, Rıza müəllimi yübləyir və Rıza müəllimi yübləy verirlər. Və mən də məzburdum, o hər hədiyyəni gələ çəkəsən, hə? Bizdə necə toyda xonça aparanı, bir dən hər bir dən O, vacib şeydir. Nəyəsə, mən də çəkirdim. Elə oldu ki, Rıza müəllim həddindən çox o kasetdə çox düşdü. Yəni, bu təbi olaraq belə alındı. Və mən sonradan o qədər danlarından eşitdim, bu 40 illik yübüləydə olanların bəlkə də bir 70-80%-i gəlib mənə çəkirdi bir tərəfə, belə kaset çəkməzlər, belə kaset çəkməzlər, burada ancaq Rıza müəllimin yübüləydi bəyəm. Dedim, ay ki, bu Rıza müəllimin hörməti, adı sarı o qədər yüksəkdir ki, o əksəriyyət elə bilir ki, Rıza müəllimin yübüləydi. Və buna hədiyyə verirlər, çağırırlar, öpürlər, təbrik edirlər. Bu, sizi də belə eləyirlər, mən də çəkəkdir. Mən heç bir fərq görməmişəm. Düzdür, orada dayıma görə mənim başım çox ağrıyır. İndi də elə ağrıyır. Amma bu, orada bir daha sübut elədi ki, Rıza müəllimin el içində, o keçmiş şagirdləri içində, cəmiyyət içində həqiqətən də təbi nüfuzu var, təbi. Yəni, o tərifli mənə də bu hədiyyə zorla demək ki, məsələn, bəzi müəllimlər olur ki, sobamət çəkmə hədiyə gətirəsən, ha. Ki, başqa müəllim görsün ki, buna hədiyə verən çoxdur. Biz görürük də, 20 neçə ildir müəllim işləyirik.
Amma o Rıza müəllimin, mən o məclisdə həqiqi mənada belə halal olsun, böyük hörmətini gördüm. Elə indi də o söhbətlər gedir Rıza müəllim. Birim, bu bəlkə sən sənə açdım bu söhbətlərdən biri. İndi yadıma düşdükcə deyəcəm də, bağışlar. Oy, Fatırına, kim deyilsə. Amma ikinci növbədə onu fərəhləndirməksin, gərək hökmən onun o elədiyi yaxşı işləri, gördüyü yaxşı əməlləri gərək hardası işıqlandırasan, ona çatdırasan ki, bax biz başa düşürük ya sən bu yaxşı hərəkət edirsən, o... Sağlı kimdir? Özüm bilərdim. Elə bir kere.